Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycan Dövlət Pedagoji Universitetinin tələbəsi dünyasını dəyişib. Universitetdən verilən məlumata görə, Ali Məktəbin Filologiya Fakültəsinin Xarici Dil Müəllimliyi ixtisasının 3-cü kurs 1908 sayılıb qrup tələbəsi Dünya Malıyeva Fatimə ağır xəstəlikdən dünyasını dəyişmişdi. ATP-nin rəhbərliyi Elmi Pedagoji və Tələbə Heyəti adından mərhum tələbəmizin yaxınlarına dərin hüzünlə başsağlığı veririk. Allah rəhmət eləsin, deyə universitetdən verilən açıqlamada qeyd olunub.